Müharibədən sonrakı illərin ağır həyat şərtlərindən bəhs edən Şərikli Çörək filmi 1969-cu ildə ekranlaşdırılıb. Kinopovestdə İkinci Dünya Müharibəsi illərindən sonrakı dövrdə uşaqların çətin, fərəhsiz həyatından söhbət açılır. Səfalətin hökm sürdüyü, həm də bitmək bilməyən günlərdə uşaqların bir-birinə olan münasibətləri, baş qəhrəman Vaqifin ac olduğu halda çörəyini digərləri ilə bölüşməyi olduqca ibrətamizdir. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. İç gözü, pişik gözü, aslan gözü. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Kimsin çörək gözü çıxsın? Gözü çıxsın, gözü çıxsın. Filmin ssenaristi Alla Axundova hadisələrin canlı şahidi olduğundan belə bir ssenarinin yazılması onun üçün heç də çətin olmur. Filmin bəstəkarı Vasif Adıgözəlovun yaratdığı ecazkar musiqi isə görünməyən səhnələri tamaşaçının gözü qarşısında canlandırmağa bəs edir. Rollarda Kamran Rəcəbli, Tuna Namazova, Sədaya Mustafayeva, Sofa Bəşirzadə, Ağa Hüseyin Cavadov, Əlağa Ağayev və başqaları çəkilib. Filmin çox hissəsi İçəri şəhərdə, Böyük Qala küçəsində çəkilib. Ümumilikdə isə kinostudiyanın pavilyonlarında Kubinka, Nalçikdə lenti alınıb. Uşaqların yum çırpdığı, vidrənin yuxarıdan aşağı çırpıldığı, qonşuların olduğu məhəllə isə indiki Saadət Sarayı yaxınlığında yerləşir. Ay, babam, bu vedrə kimindir? Kimindir, hə? Vedrədə sizdə. 100 dəfə demişəm bu quyunun ağzını açıq qoymayın. Bəyəm, mən bilmirəm. Onun vedrəsidir də. Elə gözü məni görür. Mənim üstümə qışqırmaqdansa get öz uşaqlarına göz ol. Ay, səni görürsən sən Allah. Başı vora niyə soğumsan? Yer tapmadın oynamağa. Sabınlamaq lazımdır. Filmdə adı keçən Quba meydanı isə Kubinkada lent alınıb. Vaqifin İsmail baba ilə bazara gəlməsi, Genanın orada toyuq satması, həmçinin Vaqifin su satan uşaqla davası məhz burada olub, məşhur. O boyda çölçür bundan geyinib bu hələ fikirləşi frazasının olduğu bazar Nalçik şəhərindədir. Ağırsan? Fikirləşirəm. Çift çirəşir. Aha, o boyda da çölçür bundan geyin, bu hələ fikirləşir. Ala bir torba, o boy yerə, gey, bax, sonra fikirləş lan. Vaqifə növbət çatmamış ekranlarda titrək bir əl görsənir. O əl məsələ rejissor Şamil Mahmudbəyovun əlidir. İstədiyi kadrı tutmaq üçün rejissor bu epizodda öz əlini çəkir. Bu filmdəki kadrların bəziləri gizli kamera ilə çəkilirdi. Uşaqlar söhbət edirdi, oynayırdı. Rejissor isə özünə lazım olan kadrı tuturdu. Filmdə qız uşağın ayağına gəlincik çəkməsi Tuna Namazovanın özünün deyası idi. Həmin səhnində əslində parçadan gəlincik düzəldilməli idi. Birdən rejissor kiçik qızın yaylığı ayağına bağlamasını və dizində qaş göz çəkməsini şahid oldu və bu kadrı lentə aldı. Qeyd edək ki, kranın başına yaylıq bağlaması da onun öz deyası idi. Şamama roluna nəfəs verən Sədaya Mustafayevanın yaratdığı obraz isə çox ibrətamizdir. Tək qalan Vaqif gilin evlərinin qırlanması üçün Qırçı Məmmədə ağız açır, ondan xahiş edir. Vaqifin ona şagirdlik edəcəyi müqabilində evlərinin qırlanmasını razı salır. Qırçı Məmmədlə bağlı səhnə İçəri şəhərdə, Kiçik Qala küçəsində lentə alınıb. Filmdə kiçik bir epizodu oynasa da, Fazil Salayev çox maraqla qarşılanır. 1970-ci ildə Şərikli Çörək filmində rejissor Şamil Mahmudbəyov və ssenarist Alla Axundovaya dövlət mükafatı verilib. Filmdə ac uşaq talonu tapanda çörəyi alıb onu bütün uşaqlarla ata malı kimi bölüşür. Bolşevik sosialist ideologiyasının ana xətti bu idi. İnsanlar arasında vəhdət, birlik, bir-birinə qarşı inam, qayğı yaradırdı. Ona görə də Sovet dövrü filmlərindən dövlət mükafatı alan heç də təsadüfi deyil ki, məsələ Şərikli Çörək oldu. Görmədik biz oyuncaq, ata səsi, ana səsi. Eşitmədik doyuncaq, eşitmədik doyuncaq.